Show business'in kimin kapısına papak atardın? Tepilesinler papağımı. Danadan səmimi etiraflar. Küsülü olduğun biri var mı Barış Hasan? Bir dəfə deyir, axı biraz çoxdur. Limiti bir başlamışam, bunlar bloktadır. Çıxartma, yazdım. Ya blokta çağıracağım, biraz təmiz hava alsınlar. İncə eyhamlar. Heç bir müğənniyyat lazımdır. Efirdə göstərilən kim deyil axı hər kəs. Yəni mən də elə bilirdim. Sayğı ilə psixoloji məsləhətlər. Qaydalar yaradırlar və o qaydaların içərisində özlərini həbs eləmiş olurlar. Özlərinin yaratdığı dünyanın içərisində zəhmət çəkmiş olurlar. Çərşənbə axşamı saat 09:35-də. Sayğı ilə